Mən şairə Telli Sənəm Borçalı Azərbaycan Respublikasına xidmət edirəm. Dövlət Sərhəd Mühafizə Xidmətinin 99 illiyinə həsr etdiyim bu şeir Dövlət Sərhəd Xidmətində keçirilən müsabiqədə birinci dərəcəli diploma layiq görülmüş və pulla mükafatlandırılmışdı. Əziz dostlar, bu şeiri öz səsimdə sizlərə səsləndirmək istəyirəm. Vətən dilində. Sərhədçi gözündə aynalanıbdı. Vətən torpağının hər bir qarışı. Burada ürəklərdə and yeri olub. Yurdun hər çınqılı, yurdun hər daşı. Vəfalı oğlun qoludur sərhəd. Dolanıb boynuna ana torpağın. Gör necə qürurla durub igidlər. Ucalan qeyrətin boyuna baxın. Sərhədlər vətənin alın yazısı. Xalqın qeyrətidir, namus sarıdır. Uca bayraq kimi yurdun sərhədi, vətənin çin olmuş arzularıdır. Zastava bir canlı saatdır sanki. Baxıram, sevincdən gözlərim dolur. Sərhədçi könlündə vətən sevgisi, şirin arzu kimi sərhədsiz olur. Baş qoyub sərhədçi sayqılığına, eloba gecələr firavan yatır. Sərhədçi əskərin yuxsuzluğu, körpə yuxulara şirinlik qatır. Sərhəd dirəkləri, bəd nəzərləri, qartal caynağı tək elə bildidir. Yurdun sərhəd adlı ilk varağında sərhədçi qədəmi möhür yeridir. Sərhədçi əskərin addım səsləri, vətən ürəyinin döyüntüsüdür. Sərhədçi kəlməsi vətən dilində, yaşıla bürünmüş oğul sözüdür.